Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir, studiyada Elnarə Məmmətlidir. Kəlbəcər rayon sakini Qərib Bayramov və Füzuli rayon sakini Namiq Səfərli saxlanılıblar. Onlar Cəbrayıl rayon ərazilərindən 10 tona yaxın metal aparmaq istəyərkən polis əməkdaşları tərəfindən yaxalanıblar. Faktlarla qədər məhkəmənin qərarı ilə Qərib Bayramov 10, Namiq Səfərli 8 sutka müddətinə inzibati qaydada həbs ediliblər. Bakıda dilənçi olduğu iddia olunan qadının özünü avtomobilin qarşısına ataraq sürücülərdən pul tələb etməsinə dair görüntülər yayılıb. Sosial şəbəkələrdə yayılan videoda görüntülənən qadının özünü taksi fəaliyyəti ilə məşğul olan yaşlı kişinin idarə etdiyi maşının qarşısına atdığı iddia olunur. Naməlum şəxsin buna görə qadına 50 manat təklif etdiyi də görünür. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi tərəfindən də araşdırma aparılır. Sosial şəbəkələrdə yayılan görüntülərdən məlumatlıyıq, müvafiq araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq əlavə məlumat veriləcəkdir. Sosial şəbəkələrdə gənc oğlanın pulun üzərinə tüpürməsi ciddi müzakirələrə səbəb olub. İndi həmin görüntüləri təqdim edirik. Görüntünün nə zaman və harda lentə alındığı hələ ki məlum deyil. Bu cür hərəkətin isə şərhə ehtiyacı yoxdur. Davam edirik. Azərbaycanda Böyük Qafqaz dağları ərazisində icma əsaslı dəyər zəncirinin genişləndirilməsi Avropa İttifaqı tərəfindən maliyyələşən Slow Food təşkilatının Azərbaycan Turizm Bürosu ilə birgə layihəsi həyata keçirilir. Layihə Şəki, Zaqatala və Dağlıq Şirvan iqtisadi rayonlarının bir hissəsini əhatə edir. 2018-ci ildən Slow Food layihəsi həyata keçirilir. Layihə çərçivəsində arxamda gördüyünüz bu xəritə daxil olan rayonlarda unudulmaqda olan qida məhsullarının yenidən bərpası həyata keçirilir. Azərbaycan Slow Food turizm modelinin inkişafı üçün geniş imkanlara malikdir. Bu turizm modelinə görə yerli biomüxtəliflik qorunur və kənd icmaları formalaşdırılır. İtburnu siropunun istehsalı və onu bugünkü gündə xaricə çıxartması üçün səylə çalışırıq. Məqsədimiz həmi dədə-baba İtburnu siropunu yaymaq, onu istehsal eləmək və onu çoxaltmaq. Dövlət Turizm Agentliyi sədrinin müşaviri Kənan Qulzadə layihənin turizm və kənd təsərrüfatını birləşdirdiyini deyib. Bildirilib ki, yerli adət-ənənələr, milli mədəni irsin qorunması baxımından vacib olan proqram regionlarda aqroturizmin inkişafına töhfə verəcək. Qastroturizm, ümumi turizm təcrübəsinin ayrılmaz bir hissəsidir və müxtəlif qurumeləri və eyni zamanda digər səyahətçiləri hər hansısa bir destinasiyaya səyahət etməyə həvəsləndirir. Layihənin Şəkidən sonra başqa rayonlarda da tətbiqi nəzərdə tutulur. Şəki mədəniyyət, incəsənət, kənd təsərrüfatı və gözəl təbiət bölgəsidir. Sevinirəm ki, Azərbaycan Turizm Bürosu və Azərbaycan Turizm Agentliyi bu layihəni dəstəkləyir və nəinki Şəkidə, hətta Lənkəran və Astara bölgəsində də tətbiq etmək istəyir. Onu da qeyd edək ki, layihə çərçivəsində kənd yerlərinin balanslı inkişafına dəstək göstərilib, dayanıqlı qida sistemlərinə töhfə verilib, yerli və regional qida zəncirləri təbliğ olunub. Rasim İslamov, Bəxtər Atayev, ITV Xəbər, Şəki. Və sonda Gəncə prospektindən keçən magistral xəttdə sızıntı olduğundan Xətay rayonunun bir hissəsində istiliyin verilməsində problem yaranıb. Hazırda işlər gedir, bəzi binaların istiliyi dayandırılıb. Bu barədə Azər İstilik Təchizat ASC-dən məlumat verilib. Bildirilib ki, günortaya qədər problem aradan qaldırılacaq. Belə hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatlıq sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə efiri həmkarım Aydın İsmailov davam etdirir. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Nari. Aydın, az sonra hansı xəbərləriniz olacaq? Yenər saatin tamında biləcəksiniz ki, bugün Moskvada 3+3 formatında görüş keçiriləcək. Daha sonra Azərbaycan humanizm prinsiplərini əsas tutaraq 10 erməni hərbçini Ermənistana təhvil verib, ancaq o hərbçilərdən bəziləri Ermənistanda saxlanılıb, onlara cinayət işi açılıb, belə bir xəbər var. Daha sonra xaricə təhsil alan tələbələrin diplomu niyə tanınmır, təhsil müəssisələrini seçərkən nələrə diqqət etmək lazımdır? Bu barədə reportajımız olacaq. Bu və digər xəbərlər saatın tamamında. Buyurun, söz sizdə, uğurlar. Təşəkkürlər.
Müzik